var, tanım ziyarım Ziyaretten var. O məndən xahiş eləyib ki, bir türk musiqisi sabaha oxuyarsan. Mən elə onun Sabuhə. şərəfinə oxuyuram, bəli, deyib 100 Aha. səs atacam, bu dəqiqə dəyişəcək. 100 səs. Bəli, ona görə oxuyuram. Ziyadxan Kəlbəcərli. Hələ ki geridədir. SMS kodu 10. Ziyadxan Kəlbəcərli. İkinci turda növbəti ifasını səsləndirir. Sabuha.
Teşekkür ederim. SMS kodu 10 Ziyad Khan Kəlbəcərli.